Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz izləyicilər, kanalımıza abunə olub videolarımıza like verməyi unutmayın ilk öncədən. Əziz izləyicilər, bax Elxan qardaşın təsərrüfatındayıq bu günləri. Bax belə bir qoyunu var, 110 baş qoyundur. Satılır. Elxan qardaş, salam mələki, bərəkətli olsun. Xoş gəlmisən qardaş. Allah xeyrinizi versin. Alana da, satana da. Çox sağ ol. Allah razı olsun sizlərdən. Qardaş, qoyun haqqında zəhmət olmasa bizə bir məlumat ver. Qoyun haqqında, yəni qoyun yəni qardaşa veriləsə heyvanda, yəni sadəcə yorulmuşam ona görə, yəni gedə bilmirəm ona görə, yəni satıram bu qoyunu. Yəni bu qoyun da kim alsa, yəni qoyun da uduzmaz. Qoyun hamısı padret yerinin üstündədir. 5 günə, 3 günə, 10 günə. Hə, 5 günə, 10 günə. Maksimum noyabrın 20-sinə kimi Allahın izninə qoyun hamısı bir 80-90 dənəsi yəni quzdan çıxacaq. Yəni hamısı da büyünə səhərə doğası heyvanlardır. Padre doğur da, yəni quz doğanlar da var qapıda. Deyir qoyundakı hamısı sıf tatarlar heyvanlardır. Yəni göz qavanda deyir qardaş çəkirsən Allah sağ da dəyməsin. Çox sağ ol qardaş, Allah razı olsun. Yəni göz qavandadır. Bu qoyuna kim baxsa, yəni inanıram ki bu qoyunu yəni heç kim gözdən yayındırmaz. Gəlib götürüb aparır. Deyir yerlərinə bax hamısının. Bu yeniləyənlər doğacaq da. Hamısı deyib büyünə səhər. Deyib bu nağdır bu doğmayıb da bu var. Doğub bax birinci qarındır. Bu. Ha. Deyib onun qarşısında birinci qarın. Padriyatı birinci, ikinci qarın. 2, 3. Deyib yenilər hamısı görkür. Görkür qardaş, görkür. Əzizləyicilər, yəni qoyun da super qoyundur ha, yəni. Yəni bu qoyuna heç bir insan yəni pis deyə bilməz. Yəni qoyun göz qavandadır. Sadəcə oğlu yerdə çaparıb bunu saxlayır. Hə, yəni qardaş, sən yəni satırsan da. Yəni alver qoyunlarda yəni sıf təmiz öz qapımın heyvandır. Deyir, bunlar da doğanlardır. Yəni bu 10 dənəsi doğubdur. Belə yekə balalı da var, körpə balalı da qapdadır. Eyvah, yerlərinə bax, hamısı bax yerində, padret yerinin üstündədir. Demək olar ki, elə yarısı yelinlik. Ha, yarısı yelinlik. Deyik, göz qavanda. Hamısı boğazdır. Hamısı boğazdır. Sadəcə olaraq yarısı yaxınlaşıb da doğmağa. Deyir, baba qoyun görüşür, əzizləyidirlər, bax. Demək olar ki, elə axşamada da doğacaq, baba. Ekiz. Yəni, padriyatı ekizdir də bunun. Qarının hamısı basıb da, yəni. Baxanda bir sənəcə bu qoyunur. Əsiyyəti ekizdir. Sortu da bozkərədir. Bozkərə, sortu da bozkərə, təmiz. Əzizləyicilər, içində 2 dənə qardaşın erkəyi də var. Yəni, erkəklərin qiyməti başqadır. Yəni, qoyunlar bir qiymətdəndir, amma erkəklərin qiyməti başqadır. Yəni, toxumluq var, belə bir erkəyi var. 2 dənə. Elxan qardaş, bu gedən qoyun var, babu. Neçənci qarına boğazdır? Üçüncü qarınadır. Babu. Üçüncü qarınadır. Maşallah, erkək qoyulədir. Ha, yəni erkəkdən seçilmir də, yəni. Deyək, yelini də boşlayıb. Hə, yelini hə, dedim. Qoçun bir də deyək, bu öldədir. Qoçun nesə yaşı var? Qoç üçə keçib. Üçə. Qardaş, Allah təsərrüfatından sağ bərəkət versin. Sağ ol, çox sağ ol, qardaş. İnşallah izləyicilərimiz baxıb əlaqə saxlayacaq. Yəni qoyuna da söhbət yoxdur, əziz izləyicilər. Buyurun, baxın. Deyir, hamısı bax yerinidir, bax, deyir. Hə, bax. Bax yerini. Yəni nağdı yerini. Deyir, qoyun satırlar, deyirlər ki, yəni ay yarımdan sonra yeriləyəcək. O başqa söhbətdir. Amma bu kişinin qoyunların hamısı yerin üstündədir. Hamısı yerin üstündədir. Qardaş, göz qavanda gələn o insanlar hamısı baxıb deyir, görəcək, bax. Baba, yerin üstündədir. Deyir, bax, hamısı yerinidir. Deyə yelinidir. Hə, hamısı yelinin vurub, yəni yelin üstündə damcı. Belə deyək də, mənim hesabımdan yəni bir aya bu qoyun hamısı doğub. Hamısı Allahın izniylə bir aya quzdan çıxacaq.
Yani kim alsa inşallah Allah xeyrini versin. Yani gözlemeyecek ki bu koyun yeliniyor. Yani alanda da görecekler ki koyun hamısı yelin üstünde. Ha, gelip o bakanda koyuna canınızı yani alıp yapıyor. Kimse görecek. Alıp gözlemeyecek ki bu koyun bir aydan sonra yelinleyecek. Yani havalı. Hamısı bak yelinirdi. Bak ham toğullardı bak. Böyle görünür. Hamısı görünür. Yelin üstünde. Kardeş Allah bereket versin, dam azlığına bereket. Allah alana da, satana da çok çok xeyir versin. Çok sağ ol kardeş. Sağ olun, var olun, əziz izləyicilər. Videoya bakıp kanalımıza abunə olmağı unutmayın, zəhmət olmasa. Sağ ol Elxan kardeş. Sağ ol, çok sağ ol kardeş. Allah səninlə razı olsun. Əziyyət çəkib gəlib bizim bu təsərrüfatımızı çəkirsən. Allah səni bu eldən uzaq əsir eləməsin. Çok sağ ol kardeş. Allah köməyin olsun. Sağ ol kardeş.